Milli Məclisin bugün keçirilən iclasında dövlət bayrağının, dövlət gerbinin təsvirinin təsdiq edilməsi, dövlət himninin musiqisinin və mətninin təsdiq edilməsi haqqında Konstitusiya qanun layihələri müzakirəyə çıxarıldı. Qanun layihəsinə əsasən bayrağın və gerbin təsvirində hansısa dəyişiklik yoxdur. Dövlət bayrağı eni bərabər olan 3 üfüqi zolaqdan ibarət düzbucaqlı şəkildədir. Yuxarı zolaq mavi, orta zolaq qırmızı, aşağı zolaq yaşıl rəngdədir. Qırmızı zolağın ortasında aypara və 8 güşəli ulduz təsviri var. Lakin himnin musiqisinin səslənməsində müəyyən dəyişikliklərin olması nəzərdə tutulub. Belə ki, himnin musiqisi orkestr yox, çox səsli vokal instrumental əsər not yazısı ilə təqdim olunmalıdır. Azərbaycan dövlətinin əsas simvollarına dair qanun layihələri qəbul edildikdən sonra deputatlar Xalq Cümhuriyyətinin 100 illiyi yubileyi medalının təsis edilməsinə dair layihəni müzakirə etdilər. Təklif olunur ki, təltif edilən şəxslər Azərbaycan dövlət müstəqilliyinin qorunub saxlanılmasında və inkişafında, ölkənin ictimai-siyasi həyatında xüsusi xidmətləri olan həm Azərbaycan vətəndaşları, həm də əcnəblər və vətəndaşlı olmayan şəxslər təltif oluna bilər. Hesab edirəm ki, Cümhuriyyətin qeyd olunduğu 100 illiyi qeyd olunması dövründə belə bir yubiley medalının təsis olması çox mühüm bir tarixi hadisədir. Orden və medallar sırasında bu yubiley medalının xüsusi yeri olacaqdır. Milli Məclis sədrinin mavini Bahar Muradova qeyd etdi ki, yubiley medalı Cümhuriyyət qurucularının qoyub getdiyi irsin qorunub saxlanması, onların əsas arzusu olan Azərbaycan dövlətinin yaradılmasında xidməti olan bu ideyanı ölməyə qoymayan insanlara təqdim olunacaq. Bundan əlavə, yubiley ilə əlaqədar Milli Məclisin özündə tədbirlər planı mövcuddur. Parlamentin 100 illiyi münasibəti ilə ayrıca yubiley medalı Azərbaycan parlament tarixinə dair nəşrdə hazırlanır. Yubileyə hazırlıq üzrə qrup yaradılıb və o qrup bütün istiqamətlərdə hazırlıq işlərini həyata keçirir. Bilirsiniz ki, çox böyük yubiley tədbirinin keçirilməsi planlaşdırılır. Bu yəqin ki, payız aylarında mümkün olacaqdır və biz Azərbaycan parlamentinin 100 illiyinin adına layiq bir tədbirin keçirilməsini ciddi şəkildə hazırlaşırıq. Milli Məclisin 100 illik yubileyinə dair medalın üzərində iş gedir. Bu barədə məlumat verilibdir indiyə qədər. O medalın adı, təsviri və onun əsas naməsi üzərində iş gedir və biz onu yəqin ki, sizinlə birlikdə müzakirə edib təsdiq edəcəyik. İclasda Parlamentin Mədəniyyət, həmçinin Gənclər və İdman Komitəsindən yeni üzvlər seçildi. Deputatlar Şərəf və Dostluq ordenlərinin təsis edilməsi haqqında qanuna dəyişiklikləri təsdiqlədilər. Bundan əlavə Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsi, Cinayət Məcəlləsi və digər sənədlərinə dəyişikliklər müzakirə edildi. Fərəz Sabirqızı, Firuz Rəhimov, CBC.